102 xidmətinə zəng etməklə dəfnə getmək istəyən şəxslər müraciət etməlidirlər və polis tərəfindən icazə veriləcək və polislərin planşetində bu barədə müvafiq qeydiyyat olacaqdır və icazə veriləcəkdir. Ancaq keçən sərt karantin rejimi dövründə biz baxdıq ki, su istifadə hallarına yol verilirdi bu baxımdan. Bəzi günlər olurdu ki, 40 minə yaxın müraciət olurdu və araşdırarkən bunların əksəriyyətinin su istifadə halları olduğu görülürdü. Bu baxımdan vətəndaşlara müraciət edirik ki, bu istiqamətdə su istifadə halına yol verənlər, xüsusilə də dərmanın və ya digər halların bəhanə gətirilərək 103 xidmətinə yersiz zəng edənlər, əsassız zəng edənlər barədə müvafiq strukturlara müraciət ediləcək və ciddi qərarlar qəbul ediləcəkdir. Ona görə vətəndaşlarımızı qaydalara ciddi əməl etməyə və anlayışlı davranmağa dəvət edirik.